Нас пригласили, а мы приехали. Мы приехали еще с подарком. А каким подарком вы? Uşaq sığınacağında keçirilən toy mərasimində yadda qalan anlar yaşanıb. Sığınacaqda böyüyən Səbinə Əbilzadənin toyunda məşhur bloger Hüseyn Həsənov gənc ailəyə avtomobil hədiyyə edib. Sürpriz hədiyyə toy iştirakçıları tərəfindən böyük sevinclə qarşılanıb. Hüseyn Həsənovun hədiyyə etdiyi avtomobil isə cütlüyün sevincinə sevinc qatıb və mərasimin ən yadda qalan anlarından biri olub. Вы готовы? Всем вы hədiyyə. Мы поздравляем со свадьбой, и этот подарок мы вручаем тебе. Поздравляем! Давай сюда его! Merhaba selamlar olmaz. Hayatımda ilk dəfədir belə bir şey yaşayıram. İstərimi sözlə ifadə edə bilmərəm. Bu tamam başqa. Bacıları, Hüseynin eyni zamanda bacıları, Mərdanın bura gəlişi